Kambocada 15 yaşlı yeniyetmə quş qripindən ölüb. Epidemiyanın qarşısını almaq üçün xəstə ilə təmasda olan insanlar yoxlanılır. Kamboca Səhiyyə Nazirliyi bildirib ki, həyatını itirən şəxs Prey Uyeng əyalətindən olan 15 yaşlı oğlandı. Həmçinin məlumat verilib ki, bu il ölkədə 10 nəfərdə quş qripi aşkarlanıb. Virusların fərqli formaları tüğyan etməyə davam edir. Belçikada yüzlərlə heyvanda mavi dil xəstəliyi aşkarlanıb. Ölkənin Federal Qida Agentliyinin məlumatına görə xüsusilə qoyunlar arasında yayılan ölümcül virus sürətlə yayılır. Mavi dil xəstəliyi adını yoluxmuş heyvanların dillərinin mavi rəngdə çevrilməsini alır. Bu xəstəlik ağcaqanadlar vasitəsilə yayılır. Xəstəliyin hələ insanlara keçmədiyi bildirilib.